Əməlin məhsuludur. Heç də həmişə əməl əqidənin məhsulu deyil. Bir çox hallarda əqidə və təfəkkür, düşüncə əməli yozmaq üçün yaranır. Və çox incə məsələdir. Müasir dünyada da, hər zamanda da çox vacib məsələdir, mühüm mövzudur. Özünə məntiq düzəldir insanlar, öz əməlini müdafiə eləmək üçün. Psixologlar da bu mövzuya toxunur. Mən keçmişdə sizə bunu demişəm, bir dənə test mən görmüşdüm, test keçir, necə görmüşdüm, oxumuşdum ki, belə bir test keçirirlər, psixoloji testi. Çox sadə də bir testdi, amma bu mövzuyada müəyyən qədər aidiyyəti var. Deyir, 10 nəfərdən ibarət 10 dənə qrup məsələn, seçirlər 10 qrup, 10 nəfər, 100 adamı 10 qrup, 10 qrup bölürlər məsələn. Bunlar bir otaqın içinə yerləşdirirlər, ya bir-bir gəlirlər onlar içəri, məsələn, domino daşlarını düzürlər, deyirlər, bunu dağıt, sonra yenə düz, dağıt, sonra yenə düz. Bu da bu işi təkrar eləyir. Bu testi özü də bilmir ki, mahiyyəti nədir bu testin. Daşları düzür üst-üstə, sonra dağıdır. Təzdən düzür, sonra dağıdır. Hamısına bu işi etdirirlər. Sonra bunlar çıxırlar, çıxanda ayrı-ayrılıqda. Bəzilərinə, məsələn, 1 dollar verirlər, bəzisinə 10 dollar, bəzisinə 20 dollar, bəzisinə heç nə vermirlər. Aralarında da adamlar var ki, onlar da psixologdur, bunlar elə bilir ki, bunlar da müraciət edən adamlardır, iştirakçıdır yəni. Söz salırlar ki, yaxşı, bunun nə idi, mənası nə idi bizə bu işi gördürdülər? Mənası nə idi? Bəziləri deyir, heç nə, boş-boş şey idi mənası, mənazat yox idi. Bəziləri deyir ki, məna düzəldir onun üçün. Bu, nəsə filan bir, məsələn, adamda qəribə belə bir his vardır, filan başlayıb belə bir fəlsəfə düzəltməyə. Sizcə hansıları fəlsəfə düzəldir? Suala siz cavab vermədən özüm cavab verim, vaxt getməsin. Onlar, o adamlar ki, pul almadılar əvəzində, onlar fəlsəfə düzəltməyə başlayır bu elədiyi əməllər üçün. Bu adam ki, mənfəətin görüb, deyir, iş gördüm, pulumu aldım. Bu birisinin ki, işi ağılsız işə bənziyir, mənası yoxdur axı, bir şey də almayıb əvəzində. Bu daşı düz dağıt, mənayı. İndi ki, özü qəbul eləmək istəmir ki, mənasız iş görür. Bu, psixologların gəldiyi qənaətdir. Qəbul eləmək istəmir ki, bihudə iş görür. Başlayır, deyir ki, hə, bunun yəqin ki, filan mənası var. Məndə belə bir hal, heç bir hal zad olmadı onda, heç bir mənası da yox idi, elə mənasız bir iş idi. Sadəcə, bu birisi hazır mənfəətini görüb, götürüb və bilir ki, bu işi gördüm, bunu qazandım. İstəyir mənalı ola, istəyir mənasız. Ona görə də deyir, bu mənasız bir iş idi. Bu birisi ki, mənasızdır işi doğrudan da, başlayır fəlsəfə yaratmağa. Özü qəbul eləmir, axı ki, mən ağılsız iş gördüm. Bunu qəbul eləmək istəmir. Qəbul eləmək istəmədiyindən başlayır o əməli üçün fəlsəfə düşüncə yaratmağa. Günahkar insanlar daha çox fəlsəfə yaradırlar. Günahlarına bəraət qazandırmaq üçün. Biri var, bir adam günah eləyir, səhv iş görür, deyir ki, səhv eləmişəm, inşallah düzələr. Bu yaxşıdır. Biri də var ki, bir kitab fəlsəfə yaradır. Nə var, nə var, o əməlinə bəraət qazandırsın. Nəticədə görsən, əqidə doğuldu. Nəyin nəticəsində? Əməlin nəticəsində. Əməl əqidəni doğmadı. Daha doğrusu, əqidə əməli doğurmadı. Əməl əqidəni doğurdu. Əməldən əqidə yarandı. Əvvəldən bu əqidədə deyildi. Bu fikirdə deyildi. Adətən ona görə deyirlər ki, deyirlər, yox, bu təcrübə bunu göstərir ki, yaxşı iş görən adamlar, yaxşı iş əməl sahiblər, daha çox istiğfar edirlər, bağışlanmaq istəyirlər Allahdan. Belə bir misal deyim də, bir adam sevdiyi bir adama, çox dəyər verdiyi bir adama hədiyə gətirir, verir hədiyə. Amma o qədər ona dəyər verir, o qədər o yüksək adamdır onun üçün, o qədər onu çox istəyir. Hədiyəni verdiyicə üzr istəyir ki, bağışla, buna gücüm çatdı, heç sənə layiq deyildi, hey üzrxahlıq halındadır. Biri də var ki, ala bilərdi bu hədiyəni sevdiyi adama, amma almayıb, müxtəlif səbəblərdən almayıb. Gəlir, yalandan üzr istəyir, amma yanında deyir ki, bilirsən necə oldu, filan yerdən keçdim yolum, filan vaxtda, bilirsən belə oldu, amma neyiniyim, ürəyində bunu neyiniyim deyə-deyə, üzr istəyir yalandan. O neyniyim var, belə oldu, bilmədim, filan oldu, filan oldu, filan oldu. O əslində onun əməlinə, əməli üçün yaratdığı düşüncədir, əqidədir.
İnsanın rəftarı xarab olduqca, davranışı xarab olduqca, əqidəsi də xarab olur. Çox vaxt belədir, çox vaxt. Bir dənə adam var, əvvəldən tutaq ki, ateistdir, məsələn, Allahı qəbul eləmir. Müxtəlif dəlillər var, qəbul eləmir, məsələn. Və ona uyğunda davranır, Allah da yoxdur, ye, iç, kef elə. Bu ateistdir, əqidəsi ateist əqidəsidir. Əqidəsinə uyğun həyat tərzi seçib özünə yaşayır öz üçün. Biri də var, əvvəldən ateist deyil. Əvvəldən ateist deyil. Filan-filan günahları eləyir, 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 eləyir. İstəyir, davam eləsin axı. Bu yandan da Allah varsa, eləməli deyil bunları. Məsuliyyət var, bu... Allah varsa əxlaq var, mənəviyyət var, filan var, bunlar eləməli deyil. Deyir, bilirsən, Allah yoxdur. Bunun etiqadı bu idi ki, Allah var, amma o ki, bu həyat tərzi seçib özünə və həm də istəyir vicdan əzabı çəkməsin, o əxlaqsızlığını, mənəviyyatsızlığını örtbastır eləsin. Baxı, mənəviyyat da bir Allah olanda, Allaha söykənsə yaranır. Qalan şeylər boş sözlərdir hamısı. Boş sözlərdir. Ola bilər insanda xasiyyətdə olsun, atanadan, amma köklü əxlaq, mənəviyyat Allahdan gəlir. Bu artıq inkar olunmaz bir şeydir. Bu ki, bunu qəbul eləmək istəmir, keyf istədiyi kimi yaşamaq istəyir, bunun nəticəsində ateist olur. Əməli ona ateist olmağa vadar edir ki, Allah yoxdur, qiyamət yoxdur, filan yoxdur. Axı, qəbul eləsə gərək məsuliyyəti də qəbul eləsin. Gərək həyatını dəyişsin, bu da onu eləmək istəmir. Görürsünüz, həyat tərzinizə düşüncə formalaşdırdı, əqidə formalaşdırdı. O insanlar ki, həyat tərzi yanlışdır, 99% hallarda nəticədə əqidələr də yanlış olacaq. Bu barədə məncə az eşitmişsiniz siz. Mən elə bilirəm ki, bu barədə adətən biz için bayırda təzahüründən danışırıq. Bayırdan, yəni çölün daxilə təsirini az adamlar danışır, mən gördüyüm qədər. Səhv iş görür, irad tutursan bəzən, lap qıcıqlanır. Başlayır özünü müdafiə eləməyə, müdafiə olunmağa. Özü də bilmədən dilinə elə gözəl dəlillər gəlir. Başa düşürsünüz? Deyirsən, ay bu qardaş, bu işi sən görmə, bu səhv işdir. Bu yaxdan əvvəldən bu fikirdən eləməmişdi bu əməlləri. Heç əqidəsi zədə yox idi. İndi ki, başlayır müdafiə olunmağa, qəşən bir nəzər, özü də deyir ki, aha, doğrudan elə bu, yaxşı eləmişəm, daha da inanır. Deyirsən, filan şeyə görə, filan səbəbdən filan başlayır dəlil sübut düzəltməyə. Yaxşı-yaxşı fikirlər də ağılına gəlir, lap möhkəmlənir öz səhv əməlində. Çünki indiyə qədər hansısa bir nəzəri əsası yox idi, indi danışdıqca özünü müdafiə elədikcə hələ bəhanələr də gətirir, daha ürəklə sabahdan başlayır öz yoluna davam eləməyə. Çünki artıq nəzəriyə düzüb qoşu baxı, o nəzəriyəyə söykənir. Peşman olursan deyirsən, bu düz eləmədin, düz eləmədin sözünü sənə qaytarmaq üçün üzr istəyirəm, yedirtmək üçün bir dənə fəlsəfə düzəldir ki, sonra da bu fəlsəfə gəlir özünün bədbəxtin əqidəsinə çevrilir. Ona görə adamlara irad tutanda biraz ehtiyatlı olaq. Elə tərzdə irad tutaq ki, o prinsipə düşüb bizlə özünə xəyanət eləməsin. Özü üçün bir yalancı əqidə düzəltməsin. Çünki o danışdıqca öz-özünə bəlkə də deyir ki, aa, nə yaxşı sözlərdir, heç ağlıma gəlməmiş. Heç günah eləyəndə o ağlıma gəlmir. İndi ki, müdafiə olunan beynim işə düşüb, lap yaxşı, bax görsən, bu, sonra başlayır bu fikirlərə. Sadiq olur bir ömür əslində güyə ki. Və artıq yanlış əqidə əsasında daha inamdan pis iş görməyə başlayır. Rəftarına nəzərə əsas tapıb çünki. Bizim rəftarımız əqidə və mənəviyyatımıza təsir göstərir. İnsanların çoxusu ya pis, ya mənəviyyatsız iş görür, sonra səbəb düzəldir, sonra. Və olur filan əqidənin sahibi. Və bu, Quranın toxunduğu incə məsələdir. Bilirsiniz, müasir dünya bu mövzulara toxuna bilmir. Müasir dünya deyir əqidə azadlığı. Mən çox harşiyə çıxmaq istəmirəm, bayırda istəyir. Mövzular elədir ki, diyanmalı oluram bəzisiniz. Deyir əqidə azadlığı, kim necə istəyir düşünürsünüz. Amma din deyir, yox, bu əqidə nə əsasında formalaşır, bəlmişim ondan. Bu əqidələr ki, sən deyirsən, bir çoxu xəstə...
təfəkkürün məhsuludur. Bu xəstə təfəkkür nədən yaranıb? Bu xəstə təfəkkür insanların bir sıra əməlləri, bir hansısa bir həyat tərzini seçmək istəyindən yaranıb. Din gedir, o incəliklərə toxunur. Ona görə dinin əqidə azadlığına yanaşması ilə müasir dünya din nəyin əsasında yaranıb, nə işimi var? Nəyin əsasında yaranıb, nə işimi var? Əqidəsi azaddır, nə istəyir, fikirləşir. Hər sənd kimi onu da şuar şəkildə deyirlər, hansısa həddə qədər, o mövzulara toxunmaq istəmirəm. Amma dinin yanaşmasında bir incəlik var burada. Din küfrü ona görə çox zaman qəlb xəstəliyi adlandırır. Düşüncə əməldən qaynaqlanır. Çox vaxt kafirlərin çoxsu belə təqdim olunur. Bu belə əqidə haqda. İndi isə mənəviyyat haqqında misal deyim. Dedi ki, axı, insanın rəftarı, davranışı, onun düşüncəsinə və əxlaqına, mənəviyyatına təsir göstərir. Düşüncəsinə dedik necə? İndi əxlaqına təsir göstərməsindən misal deyim. İnsanın içində nəyəsə bağlılıq varsa, onu üzə çıxartdısa, bir üzə verdisə, bağlılıq daha da artacaq, daha da möhkəmlənəcək. Hansısa bir bağlılığı rəftara çevirdinsə, daha da böyüyəcək. Pis mənfi meyllər, mənfi bağlılıqlar, istəklər ki, insanın daxilində var. Onları zəiflətməyin bir yolu da budur ki, onu əmələ çevirməyəsən. Əməldə özünü göstərdi, rəftara sirayət elədi, rəftara təsir qoydusa, bağlılıq daha da böyüyəcək. Hədislərdə var ki, dünyanı sevirsən. Bir həddəcən sevmək təbiidir. Yox, səndə ifrat məhəbbət var, deyibirsən neynə, danışma dünya haqqında çox. Danışırsan, əmələ çevirirsən, bu bağlılıq başlayır böyüməyə üçün də. Əməl daxili, bu yaxı fikri deyirik, indi mənəviyyatı deyirik. Mənəviyyatı dəyişdirir, yəni təsir qoyur rəftara, mənəviyyata, əxlaqa. Rəftar bağlılıqları artırır. Bir dənə dərdi var adamın məsələn, oturur onun yanında gileylənir, bunun yanında gileylənir. Deyir, sözə çevirmə. Sözə çevirdikcə narahatçılığın daha da artacaq. Gileyləndikcə narahatçılığın daha da artacaq. Demirəm, ki, din deyir, dərddəşmə. Dərddəş. Amma hansı tərzdə dərddəş? Mən bədbəxtəm, mənimki elə əvvəldən belədir. Heç kəs mənim qədrimi bilmədi. Mən beləyəm, mən eləyəm. Bu ki, narahat idi, o danışdıqca narahatçılığı daha da artır. Rəftar içəridə olanı daha da böyüdür, artırır. Bu, elə bilir, ürəyini boşaldır, əksinə ürəyini doldurur dərdlə. Dərd 10 idisa, danışdıqca 100 olur. Bu, dərdləşmək olmadı. O, cəmatın bir qismi narkotik ona görə üz tutur. Danışır, dərdin böyüdür. Hamısına aiddir, bu, özü ayrıca mövzudur. Amma dərdi böyüdür. Biri də kənardan deyir, hə, eyvallah, nə var, bu, filan. O da ona dəstək verir, ürək partidir, gedim, nəsə eləyim ki, bunu unudum, gedir, düşür, yuvarlanır o yola. Demirəm, hamı belə olur, bir qismi də belə şəkildə o işlərin dalıca gedir. Sağılmaz dərdə düşər olur sonradan da. Çox da dərdi onun bunun yanında demək. Hədisdə var ki, çox gileylənirsə adam, Allah deyir ki, mən də sənin eybləri açım. Sən ki, dərdləri çatana danışırsan. Mən də açım, sənin gizli eybləri göstərim. Din demiri qadağandı. Dost-dostdan hərdən dərdləşər, sözünü deyər. Amma əvvəla az olmalıdır bu şey. Çünki danışdıqca içəridə o dərd də böyüyür. İkincisi, hansı tərzdə danışırsan çox mühümdür. Çox gileygüzar eləməyin. Valla, ən birinci ziyanı özünüz olacaq. Ən böyük ziyanı özünüz olar. Çünki bir hal əmələ keçdisə daha da böyüyür. Dərdi izhar eləmək adətən dərdi artırır. Hansısa bir əməl daxildə olan meyli və ya dərdi artırır, böyüdür. Həsəd var ürəyində. Həsəd. Adamların çoxunda var. Heç kəs də boynunu almır. Rahatdır bəzi şeylər boynunu almaq, rahatdır, məndə var filan şey. Amma o paxıllıq hissi ki, biz deyirik paxıllıq, həsəd, ona gələndə nəsə insanlar o qədər özünə yaraşdırmır ki, heç məndə belə şey yoxdur. Hamıdan böyük paxıldır bu, amma heç məndə belə şey yoxdur. Bu həsəd ki, insanda var. Həsəd
adamı neçə dənə əmələ vadar eləyir. Biri də budur ki, qeybət eləyəsən. Birinin həsədi ürəyə düşdüsə, fürsət gəzirsən ki, məclisdə ondan söz salıb, onu gözdən salasan. Ha? İndi bu həsəd sənin ürəyində var, yaxşı da var. Necə mübarizə aparım? Sadə yolla qoyma əmələ çevrilsin. Öldür özü qoyma. Dillüyə deyirən ki, dil danışmayacaqsan. Ona nəfəsliyin yolunu bağla, o həsədə içərdəkinə. Onun yolunu bağla, o qalacaq, boğulacaq, yavaş-yavaş öləcək. Yox, sən onu əmələ çevirdinsə, danışdınsa, hər danışdıqca onu böyüdürsən, görürsən, rəftar mənəviyyatı formalaşdırdı. Rəftar mənəviyyatı formalaşdırdı.